Kremenski ərazisindən evləri köçürülən cəmaatın torpaq pulu verilməyib. Torpaq pulusu mənimsənilib. Bugün Sovetski sakinləri Daşınmaz Əmlakin Dövlət Reyestri Xidmətinin binası qarşısında etiraz ediblər. Sakinlər evlərindən zorla çıxarıldıqlarını, alqı-satqı müqaviləsini bağlamağa məcbur edildiklerini bildirir. Onlar deyir ki, Sovetski ərazisindən köçürülən vətəndaşlara torpaq pulu verilməyib, həmin pul mənimsənilib. Bugün biz bura yığışmağımızın əsas səbəbi odur ki, Əmlak Komitəsi zəhmət çəksin, sorğu göndərsin, tələb qoysun ki, xalq üçün, xalqın torpaqlarının pulları kimlər tərəfindən mənimsənilib? Hani xalqın demək, qanunu istifadəsində və mülkiyyətində olan torpaqlar hani? Bəzilərinin mülkiyyətində olub torpaq, həmin torpaq pulunu ala bilməyiblər. Bəzilərinin istifadəsində olan torpaqlarının pulunu ala bilməyiblər. Bu insanları məcbur ediblər o müqaviləni bağlamağa, alqı-satqı müqaviləsini zor gücünə, polis gücünə, evlərini yandırmaqla, evlərinin üzərində kanalizasiyalarını dağıtmaqla. Etiraz edən sakinlər Dövlət Reyestri Xidmətinin binasında qəbul olublar. Dedi ki, biz sizin torpaq sənədləriniz bəli, siz mülkiyyətçi sayılırsınız. Yəni təsdiq elədi bunu. Dedi sadəcə olaraq, yəni bizdən nə lazımdırsa biz verəcəyik. İndi məktub yazacağıq Allah qoysa. Məktubu yazarıq Milli Məclisimizə. Milli Məclisdən bunlara zapros verərlər. Zaprosu verəndən sonra da bizə cavab verəcəklər ki, nə olacaq, necə olacaq.